Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrafil enbiyai vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Amma ba'd. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Allah həmd olsun ki, Allah Əzzə və Cəllə yenə də bizi müvəffəq elədi. Oturdu, onu Allahın dinini zikr edirik, öyrənirik. Allahdan istəyirəm ki, Allah Əzzə və Cəllə bunu bizim üçün xeyirli eləsin, öyrəndiklərimizi həyatımıza tətbiq eləməyə, onlardan yararlanmağa bizi müvəffəq eləsin. Və bu mövzumuz bizim böyük günahlardır. İmam Muhammed Abdülvahhab Rəhməhullahın və Şeyx Fovzan Həfsəhullah bu kitabı şərh eləyir. Və biz artıq 14-cü dərsə gəlib çatmışıq. Və biz qəlbdə olan, insanı məhv eləyən günahları danışdıq. Təkəbbürlük idi, kiçik riya idi, ucub idi, sumya idi, özün bəyənmək idi və s. Və bu gün artıq götürürük ikinci böyük təhlükə olan orqan, dilin böyük günahları. Hansı ki, dil çox təhlükəli bir orqandır və Allah Rəsulü sallallahu aleyhi ve sellem xas olaraq o orqansın çoxlu hədislər zikr edib. Və bugün götürəcəyimiz bu mövzuda fəsil dilin şərrindən qorunmaq. Və burada Şeyx Rəhməhullah ayə gətirir, Furqan surəsindəki ayəni ki, وَعِبَادُ الرَّحْمَنِ الَّذِينَ يَمْشُونَ عَلَى الْأَرْضِ حَوْنًا وَإِذَا خَاطَبَهُمُ الْجَاهِلُونَ قَالُوا سَلَامًا. Rəhmanın təvazökar qulları yer üzərində vüqarla, təvazökarlıqla, sakit şəkildə gəzərlər və cahillərdən bir pis söz eşitdikləri zaman, cahillər onlara bir söz atdığı zaman onlara xoş söz deyib keçərlər, salam deyib keçərlər. Allah Subhanahu taala Quran-ı Kərimdə həqiqi möminləri zikr edir. Yəni ki, o bizi necə mömin görmək istəyirsə, o sifətləri bizə Quran-ı Kərimdə bildirib ki, həqiqi mömin kimdir? Və onlardan biri nədir? İnsanın təvazökar olması, təkəbbürlü olmaması, özünü ciddi, sakit aparması, yer üzərində gəzdiyi zaman təkəbbürlüklə, fəxirlə, özünü bəyənərək gəzməməsi. Və həmin o müsəlman yer üzərində gəzdiyi zaman cahillər onlara söz atdığı zaman ayda gəlir ki, onlara salam deyərlər. Və bir başqa ayda Allah Subhanahu taala buyurur ki, Loğman əleyhissalam öz oğluna nəsihətində deyir ki, وَقْصِدْ فِي مَشِّكَ وَغْضُدْ مِنْ سَوْتِكَ إِنَّ أَنْكَرَ الْأَصْوَاتِ لَسَوْتُ الْحَمِرِ. Yerişində həddini gözlə, fikir ver. Yəni yerişini düzəlt, yaxşı gəz, təvazökarlıqla və danışanda da səsini alçalt. Qışqıra-qışqıra danışma. Çünki ən çirkin səs uzun qulağın səsidir. Və bu ayədə Allah Azza və Cəllə bərk səsi nəyə bənzətdi? Uzun qulağın səsinə. Və Mücahid Rəhməhullah və başqa təfsir alimləri deyirlər ki, yəni səsini hansı insan ki səsini həddindən artıq qaldırır, onun səsi son həddi uzun qulağın səsi kimidir. Və bu da Allah yanında ən iyrənc səsdir. Mömin üçün pis misal çəkilməz heç vaxt. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bir hədisində buyurur ki, pis misal mömin üçün çəkilməz. Əgər sənin üçün bir pis misal çəkilirsə, həyatda, deməli, sən mömin deyilsən, əgər o düz olarsa, sənə pis kimi danışırlarsa. Necə ki, hədisdə gəlir ki, mömin üçün pis misal çəkilməz, hədiyyəsini və sonra pis misalı çəkir, onlardan birini çəkir, hədiyyəsini geri qaytaran insan deyir, qusub öz qusmağını yiyən it kimidir deyir. Yəni, hədiyyə verir, sonra gəlib onu alır. O yaxşı şey deyil. Təhlükəli məsələdir. Həmçində ayədə mömin üçün nə pis misal çəkilir? İnsan üçün səsini qaldırıb uzun qulağın səsi kimi qışqırmaq.
Və həmçində bu münafiqliyin əlamətlərindəndir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm münafiqlərin əlamətlərindən birini zikr edərkən deyir ki, onlar mübahisə etdikləri zaman səslərini qaldırırlar, qışqıra-qışqıra danışırlar. Və qaydaq ayəyə nə gəlir? Cahillər onlara bir pis söz dedikləri zaman, yəni burada cahil ola bilər insan elmdə cahil olsun, məsələni başa düşməsin. Bir də var hilmdə cahil olsun. Hilm nədir? Yəni hikmətsiz hərəkətlər edən, danışıqlarına fikir verməyən. Burada da cahillər deyildiyi zaman o danışıqlarına fikir verməyən insanlardan gedir söhbət ki, nə danışırlar, xəbərləri yoxdur. Onlar möminlərə söz dedikləri zaman möminlər onlara salam deyirlər. Yəni nə? Yəni günah olmayan söz. Yəni o sözdə günah yoxdur. Və yaxud da onlara onların dediklərinin mislini qaytarmırlar pis sözlə. Axmaq söz qaytarmırlar. Və bu möminlərin sifətidir. Allah Subhanahu taala başqa bir ayədə möminləri zikr edir ki: "Və izə səmi'ul lagva", yəni onlar deyir lağlağı eşitdikləri zaman a'radu anhu. Yəni ondan üz çevirərlər və deyərlər ki: "Və qalu lana a'maluna və lakum a'malukum. Selamun aleykum la tabtagil cahilin." Və deyərlər ki, bizim əməllərimiz bizə aiddir, sizin əməlləriniz sizə aiddir. Sizə salam olsun, biz cahillərə qoşulmaq istəmirik. Möminin sözü olmalıdır. Ay, ona kimi cavab vermək, sən beləsən, sən möminə yaraşan şey deyil. Allah mömini nə deyir? Bax, belə olmaq lazımdır. Sənə bir pis söz demədi, deyir ki, sənin yolun sənə, mənim də yolum mənə. Biz sizi kimi ola bilmərik. Bu ayənin təfsirində İbn Kəsir, İbn Hişamın sirasında məşhur bir gözəl bir qissə gətirir. Deməli deyir 20-yə yaxın təxminən Həbəşistandan xristian gəlirlər Peyğəmbər sallallahu əleyhi və səlləmin yanına onu yoxlamaq üçün. Birisi Həbəşistan əmin-amanlıq diyarı olub, yəni kafir dövləti olsa da Allah Rəsulü ora öz əshabını göndərir ki, gedin orada yaşayın bir müddət. Məkkədə dözə bilməyən sahabələrini. Və onun xəbəri gəlib o Həbəşistana çatdığı zaman xristianların başçıları bir dəstə öz adamlarını göndərirlər Peyğəmbər sallallahu əleyhi və səlləmin yanına. Gedin görün bu kimdir? Həqiqətən. Çünki onların kitablarında Allah Rəsulunun vəsfi olub. Peyğəmbər Tövratda da, İncirdə də vəsfi var. Məsələn, bu günləri Bərnada inciri var. Kilsə tərəfindən qadağan olub o incir. O incirdə Allah Rəsulunun adı var. İsa İslam deyir ki, məndən sonra Əhməd adında Peyğəmbər gələcək. O incir qadağan olunub. O incirdə sahabələrin vəsfi var. Onun sahabələri belə olacaq. Və bunların xəbərləri var idi ki, Peyğəmbər Muhammed sallallahu əleyhi və səlləm vəsfi necədir? Gedin deyir, öyrənin, baxın, görün ki, bu adam necədir? Həqiqətənmi odur? Və bunlar da gəlirlər onun yanına. Və gəlirlər onu görürlər ki, Məkkədə, Kəbənin yanında, məsciddə oturub, Kəbənin ətrafında oturub bir yerdə. Ondan danışırlar, müəyyən suallar verir, o suallarına cavab verir. Sonra onları İslam'a dəvət edir Peyğəmbər sallallahu əleyhi və səlləm. Və İslam'a dəvət edəndən sonra onlar başlar ağlamağa. Çünki Allah Subhanahu taala deyir ki: "Və izə səmi'u ma unzilə ilə'r-rasuli tara a'yunahum tafidu minəd-dəm'i mimma arafu minəl-haqq." Deyir ki, sən deyir, onlar deyir Rəsula endiriləni eşitdikləri zaman xristianların sifətidir də bu kitab əhlinin. Xristianlar. Deyir, sən onların ağladığını görərsən Allahın ayələrini eşitdikləri zaman. Və sonra deyir, "Yaquluna Rabbana amannə fəktubna ma'aş-şahidin." Ona deyir ki, Rabbi, biz iman gətirdik və bizi şahidlər, yəni şahid olanlarla bərabər, yəni onlardan yaz. Bunlar da iman gətirirlər və qaydanda Allahın düşməni olan Əbu Cəhil və bir çox adam, o dəstə, Qureyşdən olan dəstə, onları görür ki, iman gətirdilər. Bunların qabağını kəsirlər və deyir ki, Allah sizi məhv etsin. Yəni, sizi bura din qardaşlarınız göndərdi ki, onun haqqında öyrənəsiz. Amma onun haqqında onlara, sonra da gelib onun haqqında onlara məlumat verəsiz. Siz isə ona iman gətirdiniz. Siz bura məlumat toplamaq üçün göndərirsiniz, ona iman gətirdiniz. Sizdən deyir, daha axmaq bir dəstə görməmişik. Onlar necə cavab verirlər onlara? Deyir ki, sizə salam olsun və deyir ki, biz sizə qarşı cahillik etmərik. Bizim öz yolumuz da var, sizin öz yolunuz. Biz özümüz üçün ən xeyirli olan nə varsa onu seçdik, onu heç vaxt nəzərdən qaçırmadıq.
Yəni bu da möminlərin sifətidir. Fikir ver. Yəni möminin sifəti odur ki, hətta ona bir pis söz deyildiyi zaman o mömin o sözü cavabını belə qaytarmalı deyil. İndi vay o adamın alına ki, möminin alına ki, müsəlmanın alına ki. Nəinki cavab, elə dilində söyüş var. O problemdir artıq. Sənə söyüşlə, pis sözlə cavab qaytaranda sən ona onu atvetin vermirsən, yəni cavabını vermirsən o cürünə. İndi gör, sən özünü o cürünə danışanlardan onun halı necədir. Və sonra başqa ayədə Allah Subhanahu taala şeyx yenə gətirir ki, Qaf surəsinin 18-ci ayəsindəki mə yəlfizu min qawlin illə lədeyhi raqibun atid. Yəni dediyi hər sözü yazmaq üçün onun yanında hazır durub gözləyən mələk var. Yəni kimin? İnsanın. Yəni nə danışır? Hamısı yazılır. Hamısı. Hətta görürsən, uf söz deyil də, uf söz deyil. Uf. O zaman valideynə uf deyən o da yazılır. Ona görə də məsələn İmam Əhməd ağır olanda ağrılarına dözə bilmirdi. Ağrıyırdı İmam Əhməd son anlarında. Və ona tələbələr və inildiyirdi ağrıdan. Çünki İmam Əhməd çox əziyyətlər görüb dəvət yolunda. Hətta deyirlər ki, Allah deyir bu ümməti 2 nəfərin əli ilə qorudu. Onlardan biri Abu Bakrdır radiyallahu anhu, məşhur o zəkatı inkar edənlər və ərəblərdən, qəbilələrdən dindən dönənlərin vaxtında Allah Rasulunun ölümü ilə ümmətə böyük müsibət baş vermişdi və bu anda da bir çox ərəb qəbilələri dindən döndü. Yəni İslam dövləti çalxalandı sanki. Abu Bakr yığdı onları bir hakimiyyətin altına, İslam dövlətinin bərkizdi və topladı onları, möhkəmlətdi. Bu bir. Və ikinci də İmam Əhmədin vaxtında o böyük fitnə çıxanda hansı ki, o Allahın kəlam sifətini inkar edirdilər və bütün bu əqidədə olanları öldürürdülər və yaxud da tuturdular. İmam Əhməd səbirli oldu və bu əqidə üzərində sabit qaldı ölənə qədər. 20 ildən çox əziyyət gördü. Hətta oğlu deyir ki, yəni evə deyir, həkim gəlirdi, onun o qədər döymüşlər ki, beynindəki çürük ətləri kəsirdi deyir. Şeyxə bu qədər əziyyətlər vermişdilər, rəhməhullaha. Ona görə əhl-i-sünnə imamı sayılır əqidədə. Və bu alim ölüm əyanında inildiyir ağrıdan. Və gəlib ona deyirlər ki, Tavus rəhməhullah deyir ki, bu inilti də yazılır. İmam Əhməd sakit yanır ölənə qədər. Onu da kəsir. Fikir verin, sələf gör, harada nəyi əməl edirdi. Olsun, bəlkə də üzrü var idi ona. İnilti əslində söz deyil də, ayədə nə gəlir? Mə yəlfizu min qavlin. Qavl deyil də inilti, ləfs deyil. Amma qorxurdu ki, o da birdən onun əleyhinə olar. Gör, təsəvvürün biz nələr danışırıq, nələrdən şey eləyirik. Ona görə təhlükəli məsələdir. Hə. Və bu ayədən dəlil var ki, yəni insandan çıxan hər bir söz qeydə alınır, yazılır. İstər bu xeyir söz olsun, istərsə də pis söz olsun. Yəni bizim hər bir şeyimiz qorunur. Və başqa ayədə Allah Subhanahu taala buyurur ki: "Və inna aleykum lahafizin kiramen katibin." Yəni sizin üzərinizdə nəzarətçilər var, hörmətli əməlləri yazan mələklər, o kiramen katibin. Yəni insanın bütün əməllərini hifz edirlər onlar. Heç nə qaçmır, heç nə. Nə danışırsan, ya sən əleyhüvədir, ya əleyhüvədir. Ona görə Şeyx Hüseyn rəhməhullah deyir ki, dilin mübahı yoxdur. Dildə danışılan söz ya əleyhüvədir, ya əleyhüvədir. Ona görə alimlər deyirlər ki, dilə müğayət olmaq lazımdır. Dil çox təhlükəli məsələdir. Ona görə ki, fəmən ya'məl misqalə zərratin xayran yara. Kim zərrə qədər, misqal qədər xeyr eləyərsə o yazılacaq. Və mən ya'məl misqalə zərratin şərran yara. Kim də şər eləyərsə misqal qədər, o da yazılacaq. Yəni misqal xırda bir zərrə. O da sənin üçün gələcək qiyamət günü. Ona görə də Ayşə radiyallahu anhu üzüm dənəsi verirdi sədəqə Allah yolunda. Üzüm dənəsi deyirdi ki, görün burada nə qədər zərrələr var. Zərrələr. Yəni zərrə yazılırsa gör üzüm dənəsində nə qədər zərrələr var. Allah heç bir xeyri aşağı görmürdülər. Və başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Mən kana yu'minu billahi vel yevmil axir felyaqul xeyran aw liyasmut." Kim Allaha və axirət gününə iman edirsə, ya xeyir danışsın, ya da sussun. Və şeyx deyir ki, dili həbs etməkdən daha, yəni
böyük əməl yoxdur demək olar ki. Dil həbs olunmağa layiq orqandır. Ona görə də dodaqla dişi yaradıb Allah onun qabağında ki, bağlaya biləsən onu, saxlaya biləsən. Ona görə deyir ki, insanın gözəl əxlaqındandır ki, danışmamışdan qabaq fikirləşsin. Və o danışmamışdan qabaq fikirləşəndə onun 3 halı baş verir mütləq. Ya fikirləşir ki, danışdığım söz xeyirdir, yəni sırf xeyirdir, ya zikirdir, ya məsələn dəvətdir, ya məsələn, onu danışırsan. Ya fikirləşsin ki, danışdığım söz sırf şərdir, ya qeybətdir, ya böhtandır, ya başqa bir şeydir. Təbii ki, saxlayırsan, danışmırsan. Çünki hədisdə nə gəlir? Ya xeyir danış, ya sus. Əmr kimi gəlib, əmr formasında. Yəni, axirət gününə iman gətirirsənsə, Allaha iman gətirirsənsə, danışma. Və yaxud da üçüncü də bilmirsən ki, danışdığın sözdə xeyirdir, yoxsa şərdir. Onda da susursan. Niyə görə? Çünki şəriətimiz bizə nə əmr eləyib? Şübhəli şeylərdə nədir? Onları tərk etmək. Də' mə yaribuka ilə mə la yaribuka. Yəni, səni şübhələndirən şeylərdən və şübhələndirməyən şeylərə tərəf yönəl. Və yaxud da bir başqa hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim şübhəli şeylərdən çəkinərsə, həm dinini, həm də öz hörmətini qoruyar. Yəni, baxırsan ki, insandır, bir dənə dilinə görə hörməti dəyir yerə. Bir balaca danışır, pis danışır, baxırsan ki, bir dilinə görə bütün hörmətini çırpır yerə. Ona görə dil çox təhlükəli orqandır. Və həmçinin də başqa bir hədisdə, hədisi Səhl ibn Sa'd radiyallahu rəvayət eləyir, radiyallahu anhum rəvayət eləyir, deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm belə buyurdu. Mən yadmən li mə beynə lihyeyhi və mə beynə ricleyhi ədmən ləhul cənnə. Kim deyir, iki çənəsi arasında olana və iki qıçı arasında olana zəmanət verərsə, onları qorumağı zəmanət verərsə, fikir verin, mən deyir, onun cənnətə daxil olmağına zəmanət verərəm. Yəni, bu hədis nəyi göstərir? Yəni, insanı ən çox məhv eləyən nədir? Bu iki orqandır. İnsan onları qorumalıdır. Onları qorumalıdır. Hətta Allah Subhanahu taala möminləri zikr edərsən Quran-ı Kərimdə, möminlərin sifətləri nə deyir? Deyir, o möminlərdən ki, "Vallazina hum li furucihim hafizun." O möminlər ki, onlar deyir, o ayıb yerlərini, o cinsiyyət orqanlarını qoruyarlar. İllə alə əzvacihim əv mə mələkat əymanuhum fə innəhum qayru məlumin. Zövcələri və sahib olduqları cariyələr müstəsnadır. Onlara görə onlar qınanmazlar. Allah Subhanahu taala yəni bizə zövcələrimizi halal edib. Yəni o şeydə insan qınanmaz. Amma qeyri şeylə Allah qorusun insan yəni ki təhlükə altındadır. Və başqa bir hədisdə bu hədis bizə nəyi göstərdi? Buna zəmanət var. Sən qoruyacaqsansa mütləq yəni Allah Rəsulunun zəmanəti ilə cənnətə girəcəksən. Və bir başqa hədisdə deməli sahabə Sufyan ibn Abdullah radiyallahu deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmdən soruşdum. Fikir verin bunların yəni dərdinə baxın, gör nə soruşdular Rəsuluna. Deyir ki, ey Allahın Rəsulu, mə əxvafu mə təxafu aleyyə. Yəni, mənim üçün ən çox qorxduğun nədir? Yəni, neydən qorxsan ki, mən ona düşərəm birdən? Peyğəmbər sallallahu əleyhi və səlləm dilini əli ilə tutur, öz əli ilə, öz dilini. Və deyir ki, kuffə aleykə həzə. Bunu əleyhivə qoru. Fikir ver, yəni ki, dil Allah Rəsulunun ən çox sahabəsi üçün qorxduğu orqan idi. Və sonra şeyx burada gözəl gətirir ki, deyir, dil iki tərəfi kəsici olan bir qılınc kimidir, silah kimidir. Hər iki tərəfi kəsir. Ya deyir, sən onu, ya səni o öldürəcək, ya da sən onunla düşmənini məğlub edəcəksən. Əgər onu qorusun, o silahı qoruduğun kimi, o dilvi də qorusun, o səni öldürməyəcək. Yox, əgər o silahla ehtiyatlı davranmasın, onu təhlükəsiz şəkildə istifadə etməsin, ondan zərər görəcəksən. Dil də elədir. Dil də sənin ağzına sanki bir silah kimidir. Ya onunla qabağındakini məğlub eləyəcəksən, ya da o səni məğlub eləyəcək. Ona görə də insan gərək bu dilinə diqqətli olsun. Hətta şair deyir ki, Yamutul fətə min asratin bilisanihi və leysə yamutul mər'u min asratir ricl. Deyir ki, insan deyir, dilinin büdrəməsinə görə həlak olur. Ayağının büdrəməsinə görə yox. Deyir, ağzındakı dilin büdrəməsi onun başını bəlaya sala bilir. Amma ayağının büdrəməsi isə zamanla keçib gedər. Yəni, insanın dili var ha. Dili insanı elə bəlalara salır ki.
Öyle ki Allah qorusun. Və başqa bir hədisdə, şeirdə gəlir ki, deyir, ey insan deyir, dilini qoru. La yəldəğannəkə innəhu su'bən. Yəni deyir, sanma ki, o səni sancmazdır. O ilandır deyir. O deyil, ilandır. Deyir, qəbirstanlıqda nə qədər insan var ki, deyir, dillərinin qurbanı olub, kənət təxafu liqaəhu şucan. Halbuki deyir, o qəbirstanlıqda o dilinin qurbanı olan insanlar var ki, deyir, onlar deyir, onlarla həm yaşıdları qarşılaşanda deyir, ondan qorxardılar deyir. Amma dillərinə görə deyir, məhv olub gediblər deyir. Ona görə dil çox təhlükəli məsələdir. Yəni bu ərəb şeirlərindəndir. Ona görə də Şeyx Fovzan burada gözəl bir dənə fayda gətirir. Baxın, sanki elə ki, bugünümüz üçün danışır Şeyx. Şeyx Fovzan deyir ki, insanların çoxsu bugün deyir, ancaq o dedi, bu dedi ilə məşğuldur. O belə dedi, bu belə dedi. Qeybət, yəni qeybət, söz gəzdirmək, insanları cərh eləmək, yəni sən bidətçisən, bugünkü fasiq demək, insanları təkfir eləmək, Şeyx Fovzan danışır. Deyir, bu hansı ki, onların məşğuliyyəti deyildir. Xüsusən də deyir, bu fitnəyə düşüb elm tələbələrdir. Deyir, onlardan deyir, kim var ki, deyir, yəni elm tələb etməyi tərk eləyib, deyir, və onun deyir, ancaq deyir, niyyəti, fikri, zikri nədir bir daha deyir. Filan kəs görürsən nə dedi? Filan kəs dərsində bunu dedi deyir. Onun sözünü deyir, fikir verdiniz, o nə danışdı deyir. O filan kəsin tabi olan adamlardandır. Filan kəs alimin dazı gedənlərdəndir. Deyir. Ancaq belə şeylərlə məşğuldurlar deyir. Elmi tərk eləyiblər deyir. Ey qardaşlarım deyir, müsəlmana vacibdir, xüsusən də elm tələbəsinə ki, yəni öz elminə görə deyir, neynəsin? Allahdan qorxsun. Çünki elm dəhşətli bir şeydir. Yəni elmin gətirdiyi müsibət, bəla, Allah qorusun, çox şiddətli olur. Çünki qiyamət günü ilk cəhənnəmə atılan insanlardan biri də elm əhli olacaq. Alimlər olacaq. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur, kimdir elmi? İnsanlarla mübahisə eləmək üçün, məclislərdə qabaqda oturtulmaq üçün öyrənərsə deyə, o cənnətin yerində olmayacaq deyir. Yəni elmdə məqsəd nədir? İnsan islah eləsin, səni düzəltsin. Və ona görə deyir, özünü haqlı çıxartmaq üçün mübahisə eləmək üçün o elmi öyrənmə. Və deyir, cahillərin sözünü eşitdiyin zaman onları tərk elə və onlara fikir vermə. Və deyir, siz özünüz üçün deyir, nicat, xilas istəmirsinizmi deyir. Elmlə deyir, ancaq xilas bununla olur deyir. İnsan elmini qorumaqla, ona əməl eləməklə, dilini qorumaqla və deyir ki, bu zaman deyir, xüsusən də bu zaman deyir, çox fitnəli bir zamandır. Şübhələr çoxalıb və deyir, fitnələr çoxalıb. Xüsusən də dinlə gəlir fitnə deyir, alimlərlə gəlir fitnə deyir. İnsan alimlərlə fitnəyə düşür deyir. Və sonra buyur ki, bəzi fitnələr din adı ilə, bəzi fitnələr elm adı ilə gəlir deyir. O elm tələbəsi gərək deyir, elmi ilə məşğul olsun, Allaha yönəlsin və o adamlardan çəkinsin ki, nedirlər? Bulanlıq suda balıq tutanlar kimi olan adamlardan. Bulanlıq suda balıq tutmaq nədir? Su bulananda orada balıq olmur deyir. Ancaq qurbağa və ilan olur deyir. O oradan heç vaxt xeyir götürmür. O adamlar da fitnələrə qoşulurlar. O fitnələr sanki bulanlıqdır, bulanlıq bir şeydir. Oradan ancaq deyir, bəla və müsibət götürürlər, xeyir götürmürlər. Mömin nə etməlidir? Özü ilə məşğul olmalıdır, faydalı. Çünki din heç vaxt bulanlıq ola bilməz. Gezi-tezi yatacaq, hər şey görsənəcək. Səbirli olmaq lazımdır. Və o bulanlıq suda yatanda insan görür ki, suyun dibi çökəndən sonra görür ki, orada balıq zad yox idi. Və yaxud 1 saat, 2 saat dayanıb orada boş-boş dayanıb. Ona görə insan gərək fitnələrdən uzaq dursun, uzaqlaşsın fitnələrdən. Və hətta deyir, indiki dövrdə deyir, görürsən ki, deyir, insanın demədiyi sözü onun adına yazırlar deyir. Hətta deyir, indi cihazlar çıxıb deyir, sənin səsi gizlindən yazırlar deyir və bunu sənə tələ qurmaq üçün belə eləyirlər. Deyir ki, sənin sözünü kəsib doğrasınlar və sənin sözündən fitnələr çıxartsınlar. Allah qorusun. Ona görə insan gərək Allahdan qorxsun. Və növbəti hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Muaz radiyallahu anh nəsiyyətidir, bu əzəmətli bir hədisdir. Muaz deyir ki, ey Allahın Rasulü, bəyəm deyir, biz deyir, danışdığımız sözə görə cəzalandırılacağıq-mı? Və Muaza deyir ki, Allah Rəsulü, Allah anan səni itirsin ey Muaz. Anan səni itirsin ey Muaz. Məyər deyir, insanlar deyir, üzü üstə və yaxud da burunları üstə dillərinin biçdikləri məhsullara görə,
dillərinin biçdikləri şeyə görə cəhənnəmə sürüklənməyəcəklərmi? Və bu hədis əzəmətli hədisdir. Və bu hədisdə fikir verin, Muaz radiyallahu anhuya bu səfərdə olan hadisədir. Allah Rəsulü Muaza böyük bir hədisdir bu. Xeyir əməlləri öyrədir və həmçinin də onu, yəni digər İslamda olan xeyir əməlləri öyrədir, xeyir qapılarını öyrədir. Və sonra axırda deyir ki, bunlardan da daha bunların hamısını əhatə edən bir şey haqqında sənə xəbər verimmi? Deyir ki, kuffə aleykə həzə. Yəni, dilvi əleyhüvə qoru. Və Muaz da qəribə gəlir ki, bəyən biz dilimizə görə cəzalanacaqmı? Onda Allah Rəsulü deyir ki, anan səni itirsin. Bu əslində bəddua formasıdır. Görürsən, anan səni, yəni öləsən. Düzdür? Amma əslində bu ərəblərdə işlənmə formasıdır. Bu nə üçün deyilir? Yəni, bu elə bir söz üçün deyilir ki, yəni ki, gör nə halda sanki sən bunu bilmirsən. Bax, sanki belə bir məna verir də bu. Yəni, sən bunu bilmirsən ki, dilə görə cəzalanacaqsan. Ərəblər bunu bu mənada işlədir. Və yaxud da deyirlər ki, başqa bir söz var ki, vay həkə var, vay ləkə var, vay olsun sənə. Yəni, vay əslində cəhənnəmdə dərətdir. Yəni, cəhənnəmə düşəsən, elə demir. Sadəcə, o sözü o vaxt işlədirlər ki, yəni, çox təəccüblü yer insan ki, sən bunu bilmirsən. Onun müqabilində sözü işlədirlər. Və Peyğəmbər sənə Muazza deyir ki, sən bəyəm, anan səni tezir. Yəni, bunu bilmirsən ki, sən dilivə görə sən oda düşəcəksən. Və burada fikir verin, dili nə adlandırdı Allah Resulü? Dilin əməlləri biçən şey adlandırdı. Dilin biçdiyi. Və dil sanki bir əməlləri biçən bir şeydir. Və o toplanan məhsulu ona bənzətdi Peyğəmbər sallallahu dili. Necə ki, oraq gəlir məhsulu biçir. Hə? O orağı düzgün şəkildə o məhsula yaxınlaşmayanda o oraq biçir məhsulu. Orada yaş da olur, dəymiş də olur, quru da olur, xarab da olur. Bilmirsən, hamısını biçirsən. Düzdür? Və insanın da dili belədir. İnsan danışığına fikir verməyəndə nə gəldi biçir? Hansı gəldi əməli biçir, yığır özü üçün? O fikir vermir biçdiklərinə. Amma mömin topladığı məhsulu bilməlidir ki, qiyamət günü o məhsul zay olsa, o tərəziyə qoyulanda ona fayda verməyəcək. Ona görə dili ilə gərək o biçdiyi şeyə fikir versin. Çünki dil daha çox gündə biçir. Dilin topladığı əməllər əzalarda yoxdur. Çünki sən əlinlə bu qədər əməl eləmirsən gün ərzində, ayağınla o qədər əməl eləmirsən. Amma sən dillə bir saatda gör nələr yığırsan. O yığdıqları bir bax gör, xeyir yığmısan o bir saat ərzində, indi o bir saatı bir 24 saata. Lap deyək ki, onu bir 7 saatın yatdın. 13 saat, 14 saat sən biçirsən. Gör, nə biçmirsən, xəbərin var. Yəni, sən İmam Əhməd inildəməyindən qorxurdu ki, o yazılacaq onun üçün. Biz gör nələrindən danışırıq. Ona görə də yəni, qiyamət günü Allah qorusun insana bu fayda verməyəcək. Və insanın əməllərini aparan bir şeydir o dil. İnsan dilin üstündə oda düşəcək. İnsan məsələn qeybət eləyir, insan böhtan atır və buna görə görürsən ki, insan cəzalanır. Hətta fikir verin, subhanallah, dil insana hansı bəlalar gətirir. Bu günlər sən kiminsə qeybət edirsən, kimsə düşməni də onu da azı danışırsan, hə? Qiyamət gün sanki ona məhsulu versən. Elə ki, bu günləri pul almışsan, maaş alırsan, maaşı apar versən ən qatı düşməni və xoşlamadığın adama. Şeyx deyir ki, burada, yəni ki, heç olmasa valideynlərin üçün danışsaydın, deyərik ki, valideynlər verdiksə əməllərinin savabını. Qiyamət günü elə insanlara verəcəksən ki, sən əməllərinin savabını, onlar haqqında sən danışmısan, onlar çox sənin düşmənindir, xoşlamadığın adamlardır. Bu dilə görə sən əməlləri batil edəcəksən. Çünki dil əməlləri batil edən ən böyük orqandır. İnsanı müflis edəcək dil qiyamət günü. Ona görə Allah deyir ki, "Ya eyyuhellezine amenu ati'ullaha və ati'ur rasulə və la tubtilu a'malakum." Ey iman gətirənlər, Allaha və onun rəsuluna itaat edin və əməllərinizi batil etməyin. Yəni insan əməl eləyir, lakin fikirləşməlidir ki, insanın əməlləri batıl olur. Ona görə insan əməllərini qorumalıdır. Və şeyx burada gözəl bir misal çəkir və deyir ki, insanlar görürsən ki, bu günləri pullarını, qızıllarını necə qoruyurlar. Hətta onları qorumaq üçün deyir, gedib seyf alırlar, varlılar. O seyfdə qoyurlar, elə yerdə gizlədirlər, o seyfə elə kodlar qoyurlar ki, elə açarlar vururlar ki, heç kəs aça bilməz. Amma sənin ən çox bahalı qorunması əməlin, sən əməllərindir.
Deyirsən, əməllərin qorunmazsa, vay sənin Allah. O pullar sənə qiyamət günü fayda verməyəcək. O seyfdəki yox. Bütün dünyadakı seyfləri gətirib sən cənnətə girmək istəsən, o pullar fayda verəcək? Verməyəcək. Girə bilməyəcəksən cənnətə. Amma sənin əməllərin səni o cənnətə aparacaq, onları qorumursan. Bugün insanların baxırsan ki, ən bahalı onların üstündə olan nədir? Onların əməlləridir. Onları məhv eləyirlər, dilləri ilə batil eləyirlər. Və həmçində burada başqa bir hədis gəlir. Peyğəmbər sallallahu əleyhi və səlləm deməli buyurur ki: "İzə asbaha ibnu Adəm, Adəm övladı, yəni səhər yuxudan durduğu zaman, fa inna a'da kullaha tukaffiru lisana taqul." Və deyir ki, yəni bütün əzalar deyir səhər tezdən, o səhər aslan kimi dillə danışırlar. Subhanallah, fikir ver. Allah istədiyini danışdırır, biz onları görmürük. Və deyirlər ki, sanki onun qabağında zəlil olurlar, ona boyun əyirlər dilə. Və deyirlər ki, ittəqilləhə finə. Bizə görə Allahdan qorx deyir. Yəni, sən bizi məhv edəcəksən. Bugün qoru özünü. Fə innəmə nəhnu bik. Yəni, biz sənə görə deyir. Yəni, sənin üzərindəyik. İn istəqamdə istəqamnə. Sən düz olarsan, biz düz olarıq. Və in i'vəcəcnə, və in i'vəcəcdə, i'vəcəcnə. Sən əylərsənsə, biz də əyilərik. Bu da əzəmətli hədisdir. Yəni, fikir verin. Biz bilirik ki, dildən əlavə qəlbdə bir orqan var ki, orqan nədir? O orqan bütün bədənin hökmdarıdır. Hansı orqandır o? Qəlb. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, yəni bədəndə bir ət parçası var ki, o salamat olarsa, bütün bədən salamat olar, o xarab olarsa, bütün bədən xarab olar, o qəlbdir. Dil də belədir. Və bugün biz onun danışığını eşitmirik, əzalarını. Amma qiyamət günü biz əzalarımızın bizim əleyhimizə və ya da leyhimizə necə şahidlik olduğunu eşidəcəyik. Necə Allah Subhanahu deyir ki, "Hətta izə mə cəuhə şəhidə aleyhim səm'uhum və əbsaruhum və culuduhum bimə kanu ya'malun." Nəhayət onlar deyir, cəhənnəmə gəldikləri zaman qulaqları, gözləri və dəriləri etdikləri əməllər barəsində onların əleyhinə şahidlik eləyəcək. Subhanallah, fikir verin. Danışacaqlar. Allah danışdıracaq onları. Və onlar deyəcəklər və qalu li culudihim limə şəhidtum aleynə. Onlar deyəcəklər ki, dərilərinə ki, nəyə bizim əleyhimizə şahidlik edirsiniz? Və qalu entəqanallahu allazi entəqa kullə şeyin və huve xalaqakum əvvələ mərratin və ileyhi turcaun. Və onlar deyəcəklər ki, onlar nə üçün əleyhimizə şahidlik etdiniz? Kafirlər deyəcəklər. Ona dəriləri deyəcək ki, bizi hər şey danışdıran Allah danışdırdı. Sizi ilk dəfə o yaratmışdı və siz ona qaytarılacaqsınız. Fikir ver. Yəni, bugün biz o dilin əzalarla necə danışdığının şahidi, biz iman gətiririk ki, o baş verir. Lakin biz onu görmürük, eşitmirik. Lakin Allah Subhanahu taala onları danışdırır. Bugün də danışdırır. Və bunu bizə kim xəbər verib? Heç vaxt yalan danışmayan və doğru danışan Peyğəmbər sallallahu əleyhi və səlləm. Və başqa Allah Subhanahu taala başqa ayədə deyir ki: "Əl-yevmə nəxtimu alə əffahim." O gün onların ağzından möhür vuracaq. Artıq o gün danışamayacaqlar. Necə ki, o gün onlar həm də nə olacaqlar? Kör olacaqlar. Gözləri görməyəcək. Necə başqa ayədə gəlir ki, o gün deyəcəklər ki, ya Rəbbi, biz dünyada görürdük, indi niyə görmürük? Xeyr, siz dünyada kör idiniz. Mənim ayələrim açıq əlinizdə var idi, siz görmürdünüz. Qəlbin gözü kör olur da, qəlb tutulur, haqqı görmür, günahlarla, müsibətlərlə. Və o gündə onların ağızlarına möhür vurulacaq və onlar danışa bilməyəcəklər. Və sonra Allah nə deyir? Qazandığı günahlar barəsində onların əlləri bizimlə danışar, ayaqları şəhadət verir. Fikir ver, əl deyəcək ki, mən filan şey elədim onunla, yəni, o mənə bunu elətdirirdi, ayaq deyəcək bunu, hamısını danışacaqlar. Və insanın qaçacağı yer olmayacaq. Yəni, insan anası onun əleyhinə danışacaq, atası, qardaşı, hamısı, hətta öz orqanları belə. Ona görə insan gərək Allahdan qorxsun, Allaha sarılsın və dilinə görə dilini qorusun. İnşallah ki, uzun olmasın, düzün Allah bilir. Və sallallahu əleyhi və səlləm Muhammedin və alə alihi sahbə ecmaîn.